Bu günləri biz Ağdam rayonu 4 yol 1 qəsəbəsi ev nömrə neçədir? 509 nömrəli. 509 nömrəli ev Atfam Nəzə Deniz Əhmədov. Hacıyev Məzahir Zakirovlu. 2-ci Qarabağ müharibəsi zamanı mərmi zərbəsi nəticəsində evi qəzalı vəziyyətə düşən Ağdam rayon 4 yol qəsəbə sakini Hacıyev Məzahir Zakirovlu rayon icra hakimiyyətinin onun müraciətlərinə məhəl qoymamasından şikayətçidir. Kanal 13-ə verdiyi açıqlamada Məzahir Hacıyev bildirir ki, evinin vəziyyətini yoxlamaq üçün 3 komissiya gəlib. Komissiya gələndə evdə həyat yoldaşım olub. Onu axçağıza qol çəkdiriblər. İcra hakimiyyətinin nümayəndələri mənə dedi ki, bərpa aktına qol çəkmisiniz. Evinizə suvaq vura bilərik. Prezident Ağdama səfəri ərəfəsində rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov bizə söz verdi ki, eviniz söküləcək, yerinə yeni ev tikiləcək. Prezident gəlib gedəndən sonra verdiyi sözü yerinə yetirməkdən imtina etdi deyə Məzahir Hacıyev bildirib. Deməli, bu ev niyə bu vəziyyətdədir? Erməni yaptı, çox mənimsi gəldi evimizin düz dividən çıxıb. İkinci Qarabağ savaşında? Bəli, vətən müharibəsindən sonra. Siz cəbhə bölgəsində yaşadığınıza görə? Həmən vaxtı mən evdə idim. Səhərə yaxın saat neçə olur, əvvələ dəyək gəlmək. O varsa, gəldi evimizin düz obunu ölən dibində düşüb patladı. Evimizi qaldırdı və... Göstər, bax, bu vəziyyətə salır. Evimizin bünü öləsin. Bax, anama gəldi, qazdı bu. 2 metr yer qazdı, 4 yerdən qırılıb bünü öləm. Bax, pəncərələr, bax, bu vəziyyətdədir. Bax, evin üstünü zəhmət olmasa üst tərəfində düşmən oraya götürmüşəm. Evin üstünü o vəziyyətə salıqdır. Bax, bax, bu vəziyyətdədir. Bəs siz gəlib bu evə baxış keçiriblərmi? Yəni, adətən, müharibədən sonra gəlib baxış keçirilər evlərə. Müharibədən sonra mən həmən vaxtı evdə olmuşam. Başım bir zədələndi, getdim bir üç ay banizədəyə. O vaxtı yoldaşım evdə oldu, 3 dənə kəmsiyə gəlib bura. Üç dənə kəmisiyə gəlib evimizə, baxış keçiriblər. Evə gəliblər, deyiblər, pəyəniz neçə metrdir. Evin qızın kombi sistemi nədir? Peki, maklər imiş, ev alıb satanları imiş. Yox, kəmisiyə sistemi. İşlə kəmisiyədən, o içi qrupu nədir gəlmiş. Belə şeylərdən danışıblar, yoldaşım da qadın xeyradır. Gətirirlər, bir dənə həmən vərəqə çəkdir, bir dənə altına, bir dənə ağ vərəqə. Yox, 100 dənə ağ vərəqə çəkdir, kördür, bunu görmürlər bu vəziyyətdə. Kval dalıb, çəkiz alıb edəsə heç alına bilməz, mümkün deyil. Böyük bir vannanın havasıdır bu, təzgidir ki, atmosferdir ki, bu bunu verir. Sonra siz gəlib qol çəkdilər, getdilər, ondan sonra gəlib maraqlanmadılar. Bir aydan sonra, bir aydan sonra. Adı yəni, Əbdüləli bir də... Ağdamın icra hakimiyyətinin memarı. Memarı Əbdüləli, bir də Siyavuşadlı adamdır. O, yadar dərsən, Ağdam, Azərbaycan baş tikinti idarəsinin böyük idadır. Onlar gəldi, dedilər ki, siz bərpaxtına qol çəkmişsiniz. Mən ona soruşdum ki, bərpaxtı nə deməkdir, bu evin bünövrəsinə düşdü, evimizi bu vəziyyətdə saldı. Yaşayış da mümkün deyil, bir istəsin. Dedi ki, bərpaxtı odur ki, setqa çəkəcəyik, sıvaq vuracaq. Dedim qədə, bu bünövrəsi qırılmış evdir, bu vəziyyət, bunun altında top partidir, evin altında bünövrəsi yoxdur. Ona görə də biz razı olmadıq. Onlar da dedilər ki, ancaq bərpaxtı ilə qol çəkmişsiniz. Yəni, deyək gələk. Bunu yalandan belə sıvağı bıraq. Bir də bir yüngü var, bir set qadını əsə çəkəyəklər, üstünə su verəcəklər. Bunun da bünövrəsi yoxdur. O almış torpaqlarda min apartadırlar. Bu evdə axşamlar olanda, gün ortalanda, ev elə bir şaqqa-şaq gedir. Bu ev yatır. Yəni orada min apartadırlar, evdə hiss olmur. Evin bünövrəsi yoxdur. Ev partı yatır. İndi bizə də set qadını əsə çəkəyəklər. İndi təzənən mən ona narazısıq bildirim. İndi gediblər orada, bizim sahə nümayəndəmiz var, Tofiq müəllim deyirlər. Onun yanına gediblər, o ilə axt yazdırırlar. Gəl ki, elə bir şey harasaq... Anamanın deməli, aqtında göstərir ki, evin bünövrəsinin yanında 1,5 metr dərində 152 mm-lik top mərmisi düşərək partlayıb, mərminin qalıqları qazılaraq çıxarıldı, sursat tam partlayıb, 17-11-2000-ci il tarixdə əraziyə baxış keçirmiş. Baxış keçirmiş sursatın partlaması haqqında akt yazın, həmin aktın doğruluğunu təsdiq edirik. Buyurun. Getdiniz Tofiq müəllim yanına. Tofiq müəllim yanına. Mənə bir bərpaq da çıxartdılar. Gəl top arasına düşüb. Vətəndaş əsasız səbəbdən narazıçılığını bildirir. Mən dəli olmamışam ki, mən... Yəni, biz səbəbsizdir deyirlər. Deyilə deyirlər. Siz onları da təqlif elədin mi ki, bəlkə sizin ola bilək görmək qabiliyyəti zəyidir? Tofiq müəllimə bura gəsin. Biz sizə bir eynə alın verim.
görmə eyni alım verim ki, bəs bu vəziyyəti ev sən görmürsən, sən məni doluyursan, məni aldadırsan. Ha, bax bu vəziyyətdədir. Sonra getdim mi rayon icra hakimiyyətinə? Getdim Ağdam icra hakimiyyətinin qabağına, o prezident gəlməmişdən qabaqdır. Aha, Ağdama gəlirdi. Getdim Ağdam prezident icra hakimiyyətinin qəbuluna düşdüm. Elə yoldaşımla getdim. Hə. Bizə söz verdi ki, yoldaşıma deyir ki, bacı, bax istəyirsən nə fərqi? Kim söz verdi? Ağdam icra hakimiyyəti. Batçı. Batçı. Vaqif Həsən. Hə, Vaqif Həsən. Dedi ki, eviniz nətə lazımdır, o dedi, nətə lazımdır, o aktivdə vəziyyət yaxud yerimizin altı yoxdur. Dedi, sökəyət ki, siz dəyin qaydada sizə təhvil veriləcək. Aha. Prezi kəşkədən sonra dedi ki, gedin o bəfaktiyyə razılaşın. Biz də ona razılaşın. Sözünüzdə durmadı. Dedi, mən o işə razı deyirəm. Bax, deməsin, qaydada. Xanımıza bir kişi söz vermişdi ki, söz verdi ki, mən bu evi düzəldəcəm. Aha. İstədiyiniz kimi. Prezi gedəndən sonra dedi ki, mən o, dedi ki, gedin bəfaktiyyə razılaşın. Da biz də narazısımızı biliriz. Bax bu qaydada. İndi bax bu vəziyyətdə də qalıb. İki oğlum da hərbidədir, elə mi? İki oğlum hərbiçidir. Qardaşım Qarabağ veteranıdır. Bax bu qaydada. Bax bu şikayətə bax bu. Elə orada adam lazım olanda, oğlanlarım gedir. Özüm də evdə ziyan görürüm. Gəzərə çəkmiş adama müharibədən. Bax bizim evimiz bax bu qaydadadır. Biz də bax belə vəziyyətimiz. İki qışı da Allah bu evdə donur. Siz vəziyyətdə yaşayırıq. Bax bu vəziyyətdədir. Ayda bəlkə də mən 300 manat qaza pul verdim. İstitmir də. İstitmir də. Ev axı pis vəziyyətdədir. Hamısı razıdır. İndi gəlin qış azalıqdır. Zəhmət olmasa bir daha at familiyamızı deyir. Hacıyev Məzahir Zakirov, Ağdam rayonunun 4 yol qəsəbəsində yaşayır. Ev neçə? 509 nömrəli. Telefon nömrəli dedi. 788-72-050 ilə. 050-780-48-72. Bax, deməli bir daha zəhmət olmasa bir yandan gətir. Deməli evin bir nömrəsi məhv olub. Bax, əməl başa. Üç yerdə anama qazısı, bax, 2-3 metr yerdən, 4 yerdən qırılıb evin bir növrəsi. Aydındır. Bu zəhmət olmasa cənab prezidentə müraciət elə. Bax, köməyini istə bir iki əsgər Azərbaycan baş prezidentimizdən xahiş edirəm. Bizim evimizə kömək eləsin, bizim evimiz tikəsin. Aha. Yəni, cənab prezident pul ayırıbdır. Sadəcə olaraq, kimin arxası var, gücü var, ayrı seçkili edirlər, birinə tikirlər, birinə tikmirlər. Bu müraciəti midir, qardaş? Bax, mən sadə canlı yayım yaratmışam, şərait yaradıram, fikrimi sən denən, dövlət də baxır buna, hökumət orqanları baxır. Bax, bizim evimiz bax, bu qaydada qalır. İcra hakimiyyəti yaqın ki, imkan vermir də, ya kim nə icazə vermir, mən başım. Bax, bu evdə bizim evimiz vəziyyətdədir. Bax, biz vəziyyətdəyik. Xahiş edirəm prezidentimizdən bizə kömək eləsin, bizim evimiz tikilsin. Biz də burada insan kimi yaşayaq. Bizim evimizə girmək mümkün deyil. Biz iki otağa girə bilmirik. Qalmışıq bax belə bir dənə otağa. Buradan beləni özümüz bir zülümlə, elə bir ki, fəhləliyinlə deyim ki, bax bu verdiyi iki otaqda, iki otaqda bax bu vəziyyətdədir. İki otaqlı evdir sizin? İki otaqlıdır. Həmin iki otaqda zədəlidir. Hə, elə bir ki, bizə işləmişlər, getmişlər orada, burada fəhləliyib, deyilmiş ki, bax bu vəziyyətdədir. Aydın, əziz və dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, buraya yazın və paylaşmanızı xahiş. Çünki siz bunu etməklə çəkiliş etdiyimiz ailənin problemini istimaləşdirmiş olursunuz. Və bir daha xatırladım ki, Məzar qardaşımız iki hərbiçi atasıdır. İki oğul övladı halası da hərbidə xidmət edir. Və adamın evi 2-ci Qarabağ savaş zamanı, bax belə bir vəziyyətdə top mərmisi nəticəsində dağılaraq yarasala düşmüşdür. Təəssüf olsun ki, rayon icra hakimiyyətinin rəhbərləri və adiyyəti qurumlar atanın problemlərlə maraqlanmır. Onun necə deyim, dağılmış evinin bərpası ilə bağlı diqqət göstərmir. Və bir daha xatırladım ki, ölkə prezidenti İlham Əliyev tərəfindən dağılan evləri, zərər çəkmiş evlərə, zərər görən evlərlə bağlı prezidentin sərəncamı var. Təəssüf olsun ki, Ağdam rayonunda həmin sərəncam nədənsə icra olunmur. Təşəkkür edirəm.